Ərazisinə görə dünyada 28-ci yerdədir. Misir, Pakistan, Türkiyə kimi ölkələrdən də daha böyükdür. Amma iqtisadiyyatı demək olar ki, yox səviyyəsindədir. Bu ölkə dünyada quldarlığın ən keçiləb olunduğu dövlətdir. Lakin hələ də qeyri-rəsmi şəkildə quldarlıq hökm sürməkdədir. Qızıl ixracına görə dünyada ilk onluqda qərarlaşır. Söhbət Qərbi Afrikanın incisi Mavritaniyadan gedir. Ucu-bucağı olmayan ölkədə cəmi 4 milyon nəfər əhali yaşayır. Mavritaniya 4 ölkə ilə həmsərhəddir. Qərbi Sahara, Senegal, Əl-Cəzair və Mali. Ölkənin qərb sahillərini Atlantik okean yuyur. Paytaxtı və ən böyük şəhəri Nakuşovdur. Dövlətin adı Maru tayfalarından gəlməkdədir. Anlamı qərbin adamı deməkdir. 1904-cü ildə Mauritaniyanın bir hissəsi, 1946-cı ildə isə bütünlüklə Fransanın idarəsinə keçir. 1958-ci ildə isə Fransa cəmiyyətinin avtonom respublikası statusunu alır. 1960-cı ilin 28 noyabrında ölkə Fransanın əsarətindən qurtularaq müstəqilliyə əldə edir. Köləliyin ən gec ləğv olunduğu Mauritaniya həm də İslam Respublikasıdır. Köləlik burada 1981-ci ildə ləğv olunur. Kölə sahibi olmağa görə cəza nəzərdə tutan qanun 2007-ci ildə qüvvəyə minir. Rəsmən ləğv olunsa da, praktikada köləlik davam edir. Ölkə əhalisinin 10-20%-nin kölə olduğu düşünülür. Əsas kölə sahibləri ölkənin elit təbəqəsini təşkil edən ərəblərdir. Mauritaniyada qonağa kölə hədiyyə etmək böyük hörmət jesti sayılır. İxracatda əsas yeri balıq və balıq məhsulları, qızıl, dəmir filizi, mis konsentratı tutur. Çin, Fransa, İspaniya, İtaliya, Niderland, Türkiyə və Belçika kimi ölkələrlə ticarət əlaqələri var. Mauritaniya turistlər üçün qorxulu ölkələrdən sayılır. Çünki burada turizm ümumiyyətlə inkişaf etməyib. Hər il ölkəyə 100-dən az turistin gəldiyi vurğulanır. Üstəlik, ölkədə müəyyən silahlı qrupların at oynatması səbəbindən bu ölkəyə getmək istəyənlərin sayı o qədər də çox deyil. Bu məmləkətlərdə otelçilikdə paytaxtdan kənar ərazilərdə inkişaf etməyib. Paytaxtda isə cəmi 6-7 otel tapmaq mümkündür. Bəs siz bu bilgiləri əldə etdikdən sonra Mauritaniyaya getmək istərdinizmi?